Test and Training mərkəzindəyik. Hondalar burada gəliblər özlərini yoxlamağa. İnşallah tam ətraflı bir videosu gələcək. YouTube və TikTok kanallarımda inşallah. Gəlin hələ bir dənə buranı göstərim. Səsə bax, Biraz Blow-off'un söhbət səsi edək. qəşəng. 40 saniyə təxminən inşallah, 40 saniyə deməyim, 45 saniyə təxminən gəlməlidir. Necəsən? Sağ ol. Sağ ol, sağ ol. Stres ata bildin. Ay o dəhşət. İnşallah video üçün saxlayıram, YouTube üçün saxlayıram da fikirlərimi. Ona görə burada heç nə deməyəcəm. Gəlir. Yo, döngədə, düz yolda yox. Camber çox verəndə ön çəkən maşınlarda Saniyə olacaq. Drift effekti. 45 saniyə.